Ötən il xaricdə təhsil alan 5868 nəfərin diplomu təsdiqlənib, 1153 müraciətə isə mənfi rəy verilib. Təhsildə Keyfiyyət Təminatı Agentliyinin İdarə Heyətinin sədri Turalo Əhmədov bu barədə məlumat verib. 2023-cü il üzrə xarici kvalifikasiyaların tanınmasından danışarkən qeyd edib ki, diplomları tanınmayan ölkələrin sırasında ilk yerlərdə Rusiya, Ukrayna, Gürcüstan və Türkiyə gəlir. Xarici kvalifikasiyaların tanınması üzrə ötən il 1153 müraciətə mənfi rəy verilib. Təhsildə Keyfiyyət Təminatı Agentliyinin İdarəyyətinin sədri Tural Əhmədov vurğuladı ki, təhsil müddətinin normativləri ödənilmədiyi halda xarici diplomlar ölkəmizdə tanınmır. Məsələn, ekspertiza sənədlərə baxış keçirən zaman məlum olur ki, vətəndaş əyani təhsil almasına baxmayaraq həmin ölkədə bir neçə gün olub. Həmçinin imtina səbəbləri adətən aşağı reytingli ali təhsil müəssisələri ilə bağlı olur. Vətəndaşlarımıza bir daha müraciət edirik ki, onlar xarici ali təhsil müəssisəsini seçdikdə reytingə və digər nüfuzluluq elementinə baxsınlar, amma ən əsası anlasınlar ki, bir universitetə imtahansız qəbul olunmaq nə qədər ciddiyyəti göstərir. Əgər A ölkəsində təhsil alıbsa, biz ilkin olaraq ekspertizada həmin ali təhsil müəssisəsinin daxili, yəni ölkə daxili akreditasiyasının olub-olmadığı faktına baxırıq. Olmadığı təqdirdə bu imtina ilə nəticələnir. Pandemiya dövründə distant təhsil alan və Ukraynadakı müharibə səbəbindən yerli universitetlərə transfer olmaq istəyən tələbələrə diplomlarının tanınması ilə bağlı müəyyən güzəştlər edilir. İdarə heyətinin sədri bildirdi ki, bu zaman ilk olaraq onların təhsil müddətinin nə zaman başlaması nəzərə alınır. Xaricdə təhsil alan elə tələbələr var ki, dərs yükünü tamamlamasa da diplom əldə eləyə bilər. Amma onların diplomları ölkəmizdə tanınmır. Həmin tələbələr qalan hər hansısa dərs kreditini ölkəmizdə tamamlayıb diplomunu təsdiqlədə bilərmi sualını İdarəyyətin sədri belə cavab verdi. Bəli, bu imkan var. Bunları nəzərə alaq yeni qaydalarda şərti və qismən tanınma yanaşması ortaya qoyuldu. Bu nə deməkdir? Yəni, bu və ya digər səbəbdən vətəndaşımız təhsilini tamamlaya bilməyibsə, müvafiq, yəni müəyyən kreditləri əldə edibsə, yeni qaydalar əsasən biz, yəni qaydalar ona imkan verir ki, o yerli ali təhsil müəssisəsində həmin o çatışmayan kreditləri də əldə etsin və yekunda tanınma üçün müraciət etsin. Əvvəlki qaydalara əsasən akreditasiya zamanı yoxlanılan parametrlərdən biri də tədris dili idi. Vətəndaşımız tədris dilini bilmədiyi üçün diplomu təsdiqlənmirdisə, artıq yeni qaydalara əsasən bu tələb də ləğv edilib. Əgər digər parametrlərə uyğundursa, o yenidən müraciət eləyib müsbət cavab ala bilər. Bəs tələbə tədris dilini bilmirsə, necə təhsil ala bilər sualına gəldikdə isə, buna görə həmin şəxsin məsuliyyət daşıdığını deyən agentlik sədri hesab eləyir ki, bunu əmək bazarı tənzimləməlidir. Şəlalə Qaşırnova, Sənan Kərimli, ATV Xəbər.